Hala bu? Bu çok çok tersler ha bunlar. Biraz çok iyi etmediler. Veya kısa dedim diye bunlar da laf kısırır. Bir de sal görüm o bazarsın mı? Bir kızı gördüm, gözleri kare. Neyse, yaxşı da görmedim. Tamaşaçıları salamlayıram, aziz tamaşaçılar. Xoş ovqata baxın ki, ovqatınız xoş olsun. Çalışırıq ki, 2 saat efir boyu, həftə içi 5 gün efirdəyik. Nə bilim, evdə mənim dişim ağırdı, evdə mənim başım ağırdı. Arvatla dalaşdım, uşaqla dalaşdım, kreditim var, nə bilim, nəyim var, borcum var. Bu hamısı qalır qıraqda. Efirdən kənarda, efirə gələndə həmişə çalışırıq ki, pozitiv olaq, deyək, gülək, şənlənək. 2 saat çalışırıq ki, sizləri nə edək? Ovqatını xoş edək. Teleməkanın ən reytingli, reytinglərdə birinci olan xoş ovqat. Heç bir veriliş bizim reytingimizi verə bilmir Lider TV-də. Reytinglər, reyting cədvəli gəlir, reytinglərdə birinci. O da niyə? Canlı ifalara görə. Sözü açıq danışıram hamının rəyincədir. Əyriyə əyri, düzə düz, pisə pis, yaxşıya yaxşı. Bu da tamaşaçılara nə edir? Xoşuna gəlir. Afiq qardaşımız başda olmaqla xoş ovqat ansamblı salamlayıram, dəyərli müsiqçilərimizi. Və çox hörmətli dəyərli müsiqçilərimizi salamlayıram. İlk öncə bir xanım var da. Burada bir xanımız var. Ona görə yaqın ki, icazə verərsiniz. Bəylər inciməz, hər zaman deyirəm. Xanım, xatın, gözəl xanım. Əməkdar artistimiz Rəhlə xanım Bəndəriyevə. Buyur, bir kəlmə tamaşaçılara salamlayın. Çox sağ ol, dəyərlimiz. Can. Doğrudan da dəyərli insansan sən. Xalqımızın dəyərli oğlusan. Öpürəm sizi, çox sağ ol. Ata və anava can sağlığı versin Fərhad qardaşımı. Salam deyirəm, ana adım bilmirəm. Yo, anamın adını demə, lazım deyil. Hər birinizi salamlayın. Dədəm maraqlı tamaşaçı üçün. Anam Evdar xanımdır. Afiqin ansamblını salamlayıram. Xalqımızı salamlayıram. Allah hamınıza can sağlığı versin. Gözəl balalarımızın Allah işinə avand eləsin. Səslərinə qüvvət, qollarına qüvvət. Gözəl-gözəl musiqilər ifa edin. Biz də feyziyab olaq. Bəli, indi bizim gözəl bir dostumuz da var. Amma bizim verişimiz ikinci yarışmamızdadır. Cavanşın müəllim. Belə arzılıqla gedək. Bəstəkarımız, gözəl insan, tarix yazan bir insandır ki, bu bizim dünya şöhrətli Zeynəb Xanlarova ilə çiğin-çiğinə çalışır, bunu hər zaman deyirəm. Gözəl bəstəkardır. Biraz yaxından çək. Ay, sağ ol, belə qəşək. Görsən, hər efirə gedib bir kəsim şalvar alam ki, qoq, biraz qəşək görsən. Kamran, əzizim, biraz qəşək yaxından çək. Gözəl, qoq, qəşək görsən. Uşaqlar da çəkəndə xahiş edirəm. Biraz yaxından çəkin, biraz çox göstərin ki, qoqların nənəsi, babası da bizə alqış oxsun, atası, anası da bizə. Yoxsa belə ötərəngi gedəndə, bax, bu görsəm, bax, maşallah. Cavanşı mənimdə parıl deyirəm, telli borçalı kimi qəşək. Telli dönən gördünüz neynədir burada? Bəh, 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 halal olsun, cığatil, telli xanım, Fatimə və fəh. Gözəl bir veriş oldu ki, bir Həzif Fəxrəddin dostumuz var, ona bir veriş əsəsmişik. Möhtəşəm bir veriş oldu. Bizim əzizimiz, dəyərimiz, qalmaz belə qalmaz dünya. Yaşa mənim xalqım deyən. Gözəl bəstəkarımız, bir çox mahların müəllifi olan, bəstəkar olan kim? Rauf Məmmədov. Çox sağ ol, izin verdiyin dəyərə görə, diqqətə görə. Olan deyirəm, olan deyirəm. Yəni ki, yox, bəzən axı adam var ki, olduğunda demək istəmir. O görə ürəyə geniş adam olur ki, onda misal üçün. Ona görə də Allah verir də. Allah da yetirir. Allah həmişə uca eləsin, mənim əziz balam, əziz canım. Sənin tərbiyə və bərəkəllah. Burada deyirlər ki, tərbiyə və bərəkəllah. Çox ailədən gəlir hər şey. Mən də ilk öncə, hələ ilk dəfə, birinci istərdim ki, qazilərimizi salamlayayım. Allah onlara şəfa versin, yaralılara. Əskərlərimizi salamlayıram. Bütün ordumuza, bütün hərbiçilərimizi salamlayıram. Çünki onlara baxanda adam xaristik keçirdir. Onlar bizim əzizlərimizdir, canlarımızdır. Şəhid anaların əlindən öpürəm. Allah onlara səbir versin, Allah xalqımıza səbir versin. Və mən də istərdim ki, bugünləri iştirakçılarımız yaxşı hazırlaşsınlar. Bilirsiniz, bəzən deyilək ki, müğənnidir, ifaçı gəl ürəkdən gəlsin.
Bax deyir bir barmağın özü əgər sən yaxşı nəsə bacarırsansa o istedaddır. Amma ikisi bacar bir yerdə olanda o da yaxşıdır. Amma ürək, baş, barmaq, yəni səs birləşəndə olur bu ustalıq. Ona görə mən istərəm sizdə bu üç əlamət bir-birinə birləşsin ki, o da bir yaxşı, necə deyə bir bəhnəsin versin. Mən uğurlar arzulayıram. Hər kəs salamlayır əziz musiqiçilərimiz, efir qarşısında bizi İzləyənlər, ən çox da sənə minnətdaram ki, mənim əziz balam bu uşaqları çıxardıb xalqımıza göstərirsiniz, onları məşhur eləmək. Artıq onlar məşhurlaşırlar. O gün mənim bir əziz qohumum var, mənə deyir ki, o bir ana oğlan oxudu, Zakatala'dan gələn bizim o qardaşımız yoxdur. Gitar ifadəsi. Bir gitarın dedi. Bir de ki, güzel şey oxuyan var. Eyyub Yaqovun mahnısını oxuyan var. Dedi ki, çok sanatır, baxam ben böyle onları çok yaxşı edeyim. Yox, bu dəfə bizim dedim, çok güzel seçimimiz var. Uğurlar hazırlayın ve çok dağıştım. Buyurun. Ben de size teşekkürümü bildirirəm ki, təmannasız, her üçünüz, Allah sizlere can sağlığı versin. Allah bizim, yenə deyirəm ki, xalq artistlerimiz Temur Mustafayev ve Sabir Aliyev'e gəni-gəni rəhmət eləsin. Onlarla mən uzun müddət çin-çinə çalışmışıq. Onlar haq dünyasındadır. Allah bizə də o haq dünyasına qovuşmağı gecindən nəsib eləsin, tez etməsin. Amma günahlarımızı bağışlarından sonra Allah canımızı alsın. Allah hər birimizin canını sağ eləsin. Allah dünyadan köçənlərə rəhmət eləsin. Sizlərə isə can sağlığı. Təmannasız gəlirsiniz burada, müsif kürsündə əyləşirsiniz və bizim gənclərə xal verirsiniz, onları öyrədirsiniz, istiqamət verirsiniz ki, burada düzdür, burada yaxşıdır. Ona görə müsiflərimizi alqışlayaq da dostlar. Dəyərli müsiflərimiz. Və gözəl sənətkar dostum, həm gözəl musiqini bilir, bir albom, bir tarix, bu kişi həmişə tarixlə gəlir, faktla gəlir, ona görə çox istəyirəm. Mən də hər işi görəndə, bax gözəl nə qədər mənə dırnaq arası media işçiləri, nələr yazdılar, bir iş bacara bildilər, yox, səhifələr, heç bir iş bacara bilmədilər. Niyə? Çünki mən faktla, subutla qalib gəldim. Hər işi görəndə faktla, subutla görürəm, ona görə yazırlar, yazsınlar. Barmaqları var olsun. Biraz yazın. Son vaxtlar nəsə biraz mənlə yazmışsınız. Biraz da yazın, gündəmə gətirin. Təmannasız yazırsınız, sağ olun. Yazan əlləriniz var olsun. Bir dəfə Səməd... Samarşı müəllim, sizləri də salamlayıram. Çox sağ olun. Siz də xalqımda təqdim. Keçən dəfə bir qardaş kanalının birində müsahibə bir gözəl çıxışını eşitdim. Və sözün əsrini mənim, sözün düzün deyən sən, ona görə də mənə ləzzət eləyir. İnsan gərək keçmişini unutma. Mən düz danışmasam, mən onda qapını açıb evə girəndə mən ailəmin üzünə necə baxaram? Hər şeydən əvvəl ki, aləm bilir ki, o sözü sən düz demirsən, yoxsa yox. Allah sizi qorusun. Allah ansamblda gələn uşaqların hamısına minnətdarlıq edirəm. Çox sağ olun. Bizim bu verilişə sizin də köməkliyiniz var. Həcin amin, bunların hər biri ayrı-ayrılıqda, hərəsi bir evdən gəlir. Və hərəsinin bir tayfa deyirlər də, bir qohum məqrəbası var. O qohum məqrəba əvvəllər 20-30 nəfər olardı, bir 30 il, 40 il bununla. İndi olubdur 100-200 nəfər. Sən 100-200 nəfərin yuxusuna girirsən, arzusu olursan ki, sabahları mənim əmmin nəvəsi gedəcək o verilişə, hara Həc Namikin xoşovqat verilişdir. Görək orada nə eləyəcək, nə tələ olacaq. Bu xeyrxalq işini sən Allah həmişə var eləsin. Yarımçıq qalmasın, xidmətlərini Allah qoysa, dövlətimiz də, dövlət rəhbərlərimiz də nəzərə alarlar, çünki sənin qədər aşıq sənətinə xidmət edən televiziyadan gedir söhbət. Yox, elə qıraqda da, qardaş, bilsin, mən 500-dən çox tələbə yetişdirmişəm. Ay, sağ ol. Bir aşıq mənə göstər ki, bir aşıq mənə göstər. Universitet, İncəsənət Universiteti olsun, lab konservatoriya olsun, Asəf Zeynalı olsun. Uzaq başı 10 nəfər ildə orada aşıq sənətindən orada qəbul olanlar olar. Amma mən il üzündə, il ərzində ən azından bir 70-80 dənə mən aşıq ortalığa çıxardıram. Buyur. Sadiq Basallı, bir çoxu gəlir, 7 yaşında o Sadiq Göyçəlini gördünüz keçən dəfə. Bəli, 7 yaşında uşaq, bu həm yarışmanın gəldi birinci oldu, həm də sözün əsl mənasında bu boyda müsiflərin Azərbaycan xalqı sevgisini qazandı. Yəni, vaxtınızı çox almaq istəmirəm. Bax, dediniz ki, biz təmənnası bizim borcumuzdur. Bizə dövlətimiz rütbə verib. Bəli. Əməkdar artist. Hər üçünüz var olsun dövlətimiz. Bəs biz nəyə görə elə tək çıxıb səhnədə oxumalı, elə Rahab Məhmədov tək mahnı yazmalıdır. Xeyr, xidmətimiz hər sahədə, hansı sahəni yaxşı bilirsə orada olmadı. Dəvət eləmişsiniz,
gəlməliyik. Gəlmiriksə, deməli sizə kömək eləmirik. Gəlmiriksə, demək incəsənətimizə, musiqimizə kömək eləmirik. Bu bizim borcumuzdur və axıra qədər də sənin yanında. Sənin yandan bir-bir rəhmətə gedir də yavaş-yavaş. Görən növbəti növbə məndədir deyəsək. Zarafat eləyəm. Allah rəhmət eləsin. Sabir müəllim 73 yaşı var idi. Temur Mustafa evində 83 yaşı. 70-dən aşağı olmur da hələ var bizdə. Var ya. Allah ömür versin. Sağ olun ki, bir də mən özüm ki. Alqışlayaq həcin amək, zəhmət olmaz. Mən sizə bir söz deyirəm. Allah nə ömür yazıbsa, Allaha canım fida olsun. Mən naşükür deyiləm hər günümüz üçün. Birdən gedir adam yıxılır, yenə onda şükür oxuyuram ki, yəni insan naşükür olmalıdır, şükür etməyə bacarmalıdır insan. Əgər şükür etməyə bacarmırsa, o nankordur. Düz demirəm. Allah sizlərə can sağlığı versin və yenə mən deyirəm ki, Bəhra müəllim gözəldir. Allah qazilərimizi qorusun. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah bizim dəmir yumruqlu cənab prezidentimiz, ali baş komandanımız, Allah bizim cənab prezidentimizi qorusun. Ötən gün mən baxdım, Laçına getmişlər Mehriban xanım, cənab prezident və Leyla xanım. Necə gözəl bir, gedirlər, ziyarət edirlər. Yəni, bizim o torpaqlarımızı. Valla, belə ölkə başçısı dünyada yoxdur. Dünyada yoxdur. Biz o hər birimiz cənab prezidentimizi çox sevirik, Mehriban xanımı çox sevirik, Allah onları qorusun. Ölkənin başçısı aeroporta gələnmirək, təyyarə limanına. Gizli yollarla, bildiniz də düşmən ölkədən söhbət edir. Onu da düşünmək lazımdır. Bəli, xəlvəti cəmaat güllə borana tutmasın, cəmaat nə bilmə o hücum çəkməsin. Onlarla hər şeyi ölçüb biçmək lazımdır. Biz qələbə qazanmışıq. Biz Qarabağımızı almışıq, ona görə biz tarix yazmışıq, Ali Baş komandamız başda olmaqla. Biz birlikdə bir yumruq kimi birləşdik, gücümüzü, yumruğu bir yerə vurduq və Qarabağ boyda bir hansı ki, başımızın bir bəlası var idi, bir problemimiz var idi. Bunu həll elədik, dərdi var idi, başımızın bir dərdi var idi. Ona görə şükürlər olsun, Allah Ali Baş komandamız qorusun və sonunda təşəkkür edirəm hər verişdə olduğu kimi bir mənalı olaraq borcum mənim odur ki, Lidiya Temel rəhbərinə dərin-dərin təşəkkürünü bildirəm. Dəyəri şəxsiyyətdir, dəyəri insandır, dəyəri ziyalımızdır. Bir dənə olsun bu kanalda qalma-qala icazə vermir. Ondan sonra asıq-sasıq geyinənlər icazə vermir. Bu kanalda hər zaman səliqə-səhman qorulub saxlanır. Öz ailənlə oturub rahatlıqsa Lidiya Temel baxa bilərsiniz. Görürsünüz, müsflərimizdə hər kəs səlqə səhmana rəyət edir. Ona görə var olsun Lidiya TV rəhbəri, lider ailəsi var olsun. Mənim redaktorumuz Abir Sələ təşəkkürümü bildirirəm. Mən təşəkkürümü bildirirəm Kamran dostumuza, kameramanlar, Yusif dostumuz. Deyin, adın deyin. Bilmirsən? Tunar. Tunar və? Əlnağu. Ələ necəsən Əlnağu? Və Sənan, prodüserimiz Sənana. Sonra titirlərdə kimdir, onlar da deyin. Deyə görəm. Ceyhuna xanıma təşəkkürümü bildirirəm. Sultan və Ceyhun müəllim, texnikin rəisi Ceyhun müəllim. Onu da təşəkkürümü bildirirəm. Var olsun. Və studiya rəisi kim? Hikmət Fikrət oğlu deyir Namiq müəllim. Sən atanın adını yaşadırsan, mən də xaric edirəm deyəndə hikmət yox, hikmət Fikrət oğlu deyir. Sən çörək tapasın. Böyründə də masallı ləvəngisindən zaten belə. Təşəkkürümü bildirirəm dostlar. Biz keçən dəfə verişimizi başladıq və vaxtı uzatdım ki, qoşulmaq istəyən olsa qoşulsun. Vaxtı bir ay uzatdım, artıq bir həftə keçib. Yenə gözəl səs alan müğənilərimiz, musiqistərimiz, efir boyu mənim əlaqə nömrəm gedir. WhatsApp vasitəsilə bir dəqiqə ifanızı atın. Valla belə gözəl insanları, dəyəri bizim incəsənət xadimlərini yaxından görmək, onların qarşısında oxumaq bir tarixdir. Vaxt gələcək deyəcəksiniz ki, sağ olun, sənə Allah rəhmət eləsin, ay aşıq Namiq. Diriyə də rəhmət var, ölüyə də. Yəni, belə bir insanlarla bizi görüşdürdüm. Bax, necə ki, deyirlər ki, Temur Mustafayevi, Sabir Əliyevi biz gördük. O uşaqlar hamısı fəxr edir ki, paylaşırlar ki, biz də o böyük sənətkarlardan biz qiymət aldıq. Bunu indi hələ dərk etmirlər. Rəhmət Yabir Əliyev deyir də, deyir, ölənlər o qədər təriflirlər ki, adam da ölməyə gəlir. Belə, reklamların vaxtıdır dostlar. Neçə dəqə? Bəli, reklamlar, bugün iştirakçılarımıza bir daha şans verdim ki, əslində 3 nəfər, 4 nəfər düeldə olmazdı, Rahim müəllim, Rəhli xanım, Cavanşı müəllim. Amma bugün bunlara bir daha şans verdim ki, 3 dəqiqədən də olsa, 2 dəqiqədən də olsa nə isə, özlərini yenə bir daha göstərsinlər, özlərini bir daha göstərsinlər. Amma 5-ci günü inşallah düelçiləri mən deyəcəm, səsi az olan iştirakçılar düelə düşəcəklər. Və oradan, və təbii ki, bizim dəyəri müsiflərimizdən yaxşı oxuyanlar hərəsi 50 xal alacaqlar. Azərsəl nömrəsindən dəstək ola bilərsiniz, öz
favoritinizi, öz iştirakınızı seçin və dəstək olun. Bugün bizim dostumuz Fərrux buradadır. Çəkin Fərruxu. Fərrux mənim çox əziz dostumdur. Sintez ifaçısıdır, qonaqdır. Çəkin onu yaxından. Çox dəyərli bir dostumuzdur Fərrux. Sən xoş gəlmişsən. Sən xüsusi mən qeyd edirəm. Çünki sən gözəl insansan. Gözəl musiqiçimizsən. Bu qardaşlarımız hər gün buradadırlar. Amma sən xüsusi deyirəm ki, çünki var olasan. Bugün Goranboy rayonunun Qızıl Hazlı kəndində bir nənə var. Saat 9-un yarısından tezdən Zəfur məni yuxudan durur. Nə dayı nənə? Bilirsənmi, deyir, Namiq bala. Deyirəm, nə olmaq? Deyir, bugün mənim nəticəmin bir yaşı var. Nəticəmin. Deyirəm, Allah saxlasın, yaxşı. Allah hər birimizə nəticə qismət eləsin. Öz adı Qumraldır. Qumralın dedi, bir yaşı tamam olur. Xahiş edirəm, EF-dən onu təbrik et. Təbrik edirəm. Qumralın timsalında da bütün kimin ad günü isə onu təbrik edirik. Ad günün mübarək. Sonra da sıxırıq rəzalım. Qumralad günün mübarək. Reklamlar, reklamlardan sonra ifalarından başlayırıq dostlar. Reklamlar. Yeni qoşulan tamaşaçıları salamlayırıq dostlar. Sənin Ulduzun 13 yarışmamızın bir nümrəli iştirakçısı Həyat Oruçzadə. Siz də dəstək ola bilərsiniz. 1 səs üçün 82-70-ə, 10 səs üçün 92-70-ə, 20 səs üçün 95-70-ə Azərsel nümrəsindən boş SMS göndərə bilərsiniz. İştirakçı nümrəsini yazıb. Buyur. Təşəkkür, Həyat Oruçzadə, uğurlar əzim. Kimə söz verək? Əmrah Aranlı, şair. Şair, nə tez qozaldın sən, uğurlar.
Buyur. Hanımefendi, ben de sizi salamlayıram. Aç mikrofonu. Niye bağlamışsın mikrofonu? Bağlı. Danış, danış. Ben de sizi salamlayıram, değerli mesutları yetneyi, bütün iştirakçılara uğurlar arzuluyorum. Ve buradan doğulub boya başa çatdığım Saat rayonunun Şirin Bey kəndinə ateş salamlar göndərirəm. Mənə dəstək olurlar. Dayı oğlu Orxan, Akif dayı, eləcə də digərləri, kənd sakinləri, ümumiyyətlə Saat rayonunun digər kəndləri də mənə dəstək olurlar. Allah razı olsun hamısından. Sizə də minnətdaram ki, belə bir layihə təşkil etmisiniz. Bizim kimi istedadlı şəxsləri çıxarıb efirə, xalqın göstərilsin, nümayiş etdirirsiniz. Allah razı olsun. Uğur əzizəm, bir dənə ana haqqında şey eləyəcəm. Allah bütün analarımızı qorusun. Dünyadan köçənlərə isə rəhmət. Buyur, meydan sənindir. Ölüncə etsəm də xidmət anama, çəkdiyi əziyyətin zərrəsi olmaz. Behişt ətirli cənnət anama, nə nifrət, nə pislik, nə kin toxunmaz. Ananın məqamı alidən ali, ayağı altında cənnət rizvan, nur saçan siması cənnət misali, varmı anadan müqəddəs insan? Övladın borcudur anaya xidmət, bənzəri olmayan bir kəsdir ana, anasız bu dünya qaranlıq zülmət, yaşam səbəbidir, nəfəsdir ana. Ey ana qədrini bilməyən insan, ey ana qədrini bilməyən insan, danmaq olarmı ana zəhmətin, müqəddəs buyurub Xaliq-i Sübhan, müqəddəs buyurub Xaliq-i Sübhan, anadır dünyada sənin cənnətin. Əmrəham anama canım da fəda, hər kəsdən əziz kəs anamdır mənə. Dünya bir yana, anam bir yana, əvəzsiz müqəddəs anamdır mənə. Əvəzsiz müqəddəs anamdır mənə. Allah cəmi anaları qorusun, başda şəhid anaları olmaq şərtilə. Anaların qarşısında baş əyirəm. Təşəkkür əzim, təşəkkür Əmrah Aranlıq. Gözəl bir şeir idi. Təbii ki, ananın atanı yerinə heç nə verə bilməz. Mən seçmirəm. Ananı da, atanı da. Hər ikisi eynidir. Birdən deyirlər ki, ana güclü, asını çox istəyirsən. Birdən deyərsən ki, ana sağ əlimdir və ata sol qolumdur. Bu olmaz. Niyə? Çünki sağ əl sol qoldan güclüdür. Amma mən deyirəm ki, Rahim müəllim, Zamanşir müəllim, Rəhlə xanım, ata hər göz eynidir da. Biri mənim sağ gözümdür. Biri də sol gözümdür. Öz atamanan başda olmaqla bütün ataların əlindən öpürəm. Dünyadan köçənlərə isə Allah rəhmət eləsin. Qismət Kəlbəcərli, əmoğlum. Əmoğlu, gəl görək, ay əmoğlu, gəl. Bəh, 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 saza bax. Sazına eşq olsun, bax. Bunun gözəl Azərbaycan, can Azərbaycan. Mən durum dolanım sənin başına, dağları vüqarlı Azərbaycanım. Muğanı ceyranlı, milli turaslı, Gəncəsi sinarlı Azərbaycanım. Bəzəsin süfrəni Lənkəran çayı, belə bir diyarın harda var tayı. Əkbər diyər tez gəlibdi baharlı, hər zaman baharlı Azərbaycanım. Eşq olsun Azərbaycanımıza buyur. We'll be right back.
yaş. Gəm yükünü özündə göz yaşı kalmaz belə kalmaz dünya ahmam amın göz yaşı kalmaz belə kalmaz dünya başımda hoş sevda dəmi ocağımda hicran qəmi Təşəkkür. Nə bağışlayını? Gözəl. Bu kişini tarixə saldı. Ne iş olsun? Qismət elə gözəl çaldı ki, Rahim müəllimimiz uşa gətirdi. Qismət gözəl musiqisidir. Hər ikinizə də can sağlığı. Çox sağ ol Qismət. Rahim müəllim, sən 100 il keçsə də, siz daha doğrusu 100 il keçsə də, 1000 il keçsə də tarixə düşmüsən. Həqi mənada. Qalmaz belə qalmaz dünya. Dünya belə qalmadı, görürsən? Paşinyanı, Sarkisyanı yola saldıq, Qarabağ aldıq. Onu o vaxt yazmışdın ki, qalmaz belə qalmaz dünya. Mikrofonu. 30 yaşı olmuş. Bilirəm, müharibə. Deməli, Zeynəb xanımın konsertini hazırlaşırdıq 91-ci ildə. Aprel mayalarıdır. Hə, onda bu mahnı təsəvvür edin ki, fikirləşmirdik. Onun ilki variantında Qara qızın Qara bəxti idi. Cəm Sovet hökuməti dağılmamışdı. Biz Qarabağın Qara bəxti deyə bilməzdik. Ancaq doğrudan da elə Qara bəxti oldu. Sonra hələçini oxudu ki, Qarabağ. Ancaq bu günlər elə Qara qızın Qara bəxtidir. Çünki daha artıq Qarabağımız ağünə çıxır. Həm də mən niyə təsirləndim? Bilmirəm, mənim özüm nasıl deyir. Hər dəfə o Məmməd Bağır Bağırsan, Allah rəhmət eləsin. O axtararsınız mahnısı ki var, xatırlayarsınız mahnısı var. Onu kim, bu günlərdə oradan bu həyat qızımız yaxşı oxudu, bu neçə vaxt ərzində, o çox xoşuma gəldi. Təsirlənirəm, Allah ona qəni-qəni rəhmət eləsin. Elə bir gilən ki, özü üçün yazmışdı, bax, ondan da təsirləndim, özüm gücdən saxlanmışdı. Bu yandan da qalmaz belə dünya, sağ olsun balamız da mənim. Sağ ol. Qismət Kəlbəcərli, gözəl saz ifasısıdır, gözəl musiqisidir. Musiqisidir, yəni hiss olunur ki, bu aşıq deyil, bu gözəl musiqisidir. Düz demirəm Qismət, uğurlar. İndi kimə söz verək? Sağ ol. Olan Məştəqalı balası, Vüsal Məştəqalı balası. Buyur. Thank you.
Salim Əştağalı gözəl bir musiqiçisən, amma yaşa, yaşa. Amma biraz vaxta rəyət edək, çünki digər iştirakçılarımız da var. Yaşa, Vüsal. Bu rəqsi Pirşağalı Balakərim klarnet ifaçısı ifa eləmişdi. Sonra Ələkbər Əsgərov. Bilirsən adını bunun? Bu rəqsin adını bilirsən mi? Hə? Qazağı. Qazağı da var orada, beş açılan da var. Onu müəllimi yaxşı öyrədib səni. Ay, salam, salamlayıram Baxşəli müəllimi, halal olsun, sağ ol. Təşəkkür, təşəkkür dostlar, mən indi 5 nümrəli iştirakçı Mələkə Tanrıyeva hazırlaşana qədər mən təşəkkürlərim var. Bizim dəstəkçilərimiz var, təşkilat dəstəkçilərimiz var. Doktor İlqar Alışov, Dəmir Yol Xəstəxanasında çalışır. Orada şöbə müdürüdür, mədə bağırsaq, həkim edir. Keçən dəfə gəldi bizim verişimizdə danışdı ki, bir uşağın qəpi yudur, qəpi. Və bunu da bizim o dəyərli doktorumuz peşəkarcasına uşağı həyata qaytardı, var olsun. Görəm, mən dollar udsam çıxarda bilər. O dollar ud, mən çıxardacam onu. 050-250-15-16 012-499-4999 nümrəsinə müraciət edə bilərsiniz. Bizim doktorumuz, doktor İlqar Alışova. Və təşəkkürümüz var bizim Brilliant Xalça Yuma Mərkəzinə. Əgər qabaqdan çərşənbələr gəlir, bayramlar gəlir, evinizdə xalçalarınız, palazlarınız sirklənibsə, nə edəmək lazımdır? Müraciət etmək lazımdır. Brilliant Xalça Yuma Mərkəzinə aparıb dərhal yuyub, təhvil verəcəklər. Kvadratı 1 manat 50 qəpik, 2 manat deyil, 1 manat 50 qəpik, amma gətirib ödəniş etmir. Onu deyəsən, gələn həftədən deyəsən, antireklam gedəcək ona, reklam yox, qara PR gedəcək deyəsən onu ki, bugün demişəm də, ödəniş ödənməsə onu hər gün efirdə bir qəşək ona toy tutacaq. Reklam demişkən yaxşı, reklamların vaxtısa zabir. Reklamlara keçək, amma əziz dostlar, gördünüz necə gözəl ifə etdi Məştağalı balası. Bax, belə gözəl musiqiçilərimiz, müğənnilərimiz, efir boyu bizim araqa nümrələrimiz gedir, müraciət edə bilərsiniz. Həyat Oruçzadə gözəl oxudu, Əmra Aralı şairimiz gözəl, Qismət Kəlbəcəri gözəl ifə etdi, Vüsal Məştağalı. Hər dörd iştirakçı dördü də bir-birindən gözəldir. Bəyəndim dördünü də və müsiflərimiz də bəyəndi. Reklamlar, reklamlardan sonra Mələkə dinləyəcəyik, reklamlar. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Həyat Orucuzadə 2. Əmra Aranlı 3. Qismət Kəlbəcərli 4. Vüsal Maştağalı 5. Məleykə Təmriverdiyeva 6. Fərid Fəryad 7. Sarif Qazaqlı 8. Fəridə Mirzeyeva 9. Əli Cəllabadlı 10. Gülnur Məmmədli 11. Elcan Talış 12. Eltaz Şahverdiyev 13. Orxan Vagifoğlu 14. Səməd Lerikli 15. Elman Məmmədov 16. Sevinç Süleymanzadə 17. Zabil Tovuzlu 18. Ömər Xaçmazlı 19. Nüsrət Qusarlı 20. Əmirxan Daşkəsənli 21. Yağqud Dağlar qızı 22. Baxşəli Kamiloğlu 23. Nurlan Məmmədov 24. Murad Qazakov 25. Surxay Astaralı 26. Dərya Tovuzlu Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. Miqren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Miqren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gecə formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız miqren var.
Dediğim ki, migrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir. Özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii üsullarla müalicə möhtəşəmdir. Ürək, damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii üsullarla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa. Dostlar, reklam arası bir çox sənəsi dostlarımız var, sizləri salamlayırlar. Bir gözəl bir sənəsi dostumuz var, o dillərin oxuyanıdır. İsrail Məmmadov. İsrail Məmmadov sizləri salamlayır və təşəkkür edir ki, Namiq müəllim, sizə təşəkkür edirəm ki, Elcan Lerikliyə mən orada verişdəyim, deyə ona dəstəyəm. Dəstəksənsə SMS-lə də dəstək ol, bilirəm. Təbii ki, müğəllərin bir dəqiqə vəziyyəti yaxşı deyil, toylar yoxdur. Amma təbii ki, dəstək olduğunu vurğuladım, təşəkkürümü bildirəm. Buyur, meydan sənindir.
Təşəkkür dostlar, xahiş edirəm, elə oxuyaq ki, 15 indən belə bir 12 nəfər iştirakçımız var. İlimiti pozmayaq, uzun 3 dəqiqədən artıq keçdi, dayandıracağım, kimliyin nasıl olmayaraq. Çünki iştirakçıların çoxu rayondan gəliblər, onların gəlməyi var, getməyi var, uzun oxumayın da, musiqistlər. Bir bənd, uzun olanda xahiş edirəm, bir bənd oxuyun. Kimə söz verək? Fərid Fəryad, şair, şair, nə tez qozaldın sən? Gəl, gəl əzim, gəl. Mikrofonu, o birisi mikrofonu götür danışmaq üçün. Mən də öz növbəmdə bütün iştirakçıları, dəyərli müsiflər heyəti, ansamblı salamlayıram. Əvvələ də təşəkkürümü bildirəm mənim sizə və heyətimizə, işçi heyətimizə təşəkkürlər hər bir kəsə. Buradan yenə də Dadaş Bünyazadə küçəsi Yasamal rayonu, oranı salamlayıram, mənə dəstək olurlar. Beyləqan şəhərinin icra hakimiyyəti və Beyləqan şəhər mədəniyyət mərkəzinə belə doğulub boya başa çatdığım əsrlən Beyləqan rayonunun Qarallar kəndinə buradan salamlarımı bildirirəm. Təşəkkürlər, çox sağ olun. Beyləqana salamlar olsun. Oradan bizim izləyicilərimiz çoxdur. Hər gün WhatsApp-a yazırlar mənə. Dinləyək. Yandırdım şəkilini xatirələrlə Tək ürəkdə də ötən illərim İndi oyanıram nurlu səhərlə Boş qalsa da rahatlayıb əllərim Bir dəmir qızdırıb canıma qıydın İndi xatirədir, nədir bilmirəm Yandırdın sənliyi açıqca aydın Çalışıb amma ki söndürəmmirəm Gedişim mənim üçün ölümün oldu Ölmüsən sən, mənim üçün yoxsan Yandırıb şəkilini gözümdə doldu Sən vücuduma zəhərli oxsan Şəkil, xatirə, vərəqləri yandıranda Alovundan sən düzəldin gözümdə Yadıma düşür, qəlbimi sındıranda Taqət itdi, güc tapmadım özümdə Sən də yandın xatirələr içində Yox olsan da içimdə sən sadəcə Peşmansan ürəyində, əllərində Puç etdin həyatı ayrılan gecə Düzdür, ağladıq için-için yaralı Düzdür, ağladıq için-için yaralı Sevginin gözyaşı ayrılıq oldu İndi ikimiz də qaldı qaralı Bu sevgi beləcə sonunda soldu Bu sevgi beləcə sonunda soldu Bu sevgi beləcə sonunda soldu Bir daha çəkmə qədər Xətrinə dəymərəm Dəymərəm səni Bir daha çəkmə qədər Xətrinə Thank you.
Bir də fürsətdən istifadə edib buradan dəyərli izləyicilərimiz, internet izləyicilərimiz, Instagram, Facebook, WhatsApp, YouTube onlardan hamısından yəni yeni duetimiz çıxıb Aytən Qarabağlı və Fərid Fəriyyət yeni duetinə dəstək olmağınızı istəyərdim. Təşəkkürlər, çox sağ olun. Aki, mən qulaq asayım. Instagramı, Facebook üzərində reklam edirsən, qulaq as. O oxuyan kimdirsə, ona deyinən ki, bir atarsan WhatsApp-ı mən dinləyərəm. Yaxşı olsa, xoş ovqata dəvət edərəm, oxuyarsın. Yaxşı. Təşəkkür, o, çox sağ olun. Allah razı olsun. Əməkdar artistimiz, gözəl sənətkarımız Cavanşir Məmmədov da sənə dəstək oldu. Bir gözəl bir tarixə düşdü. Bu bir tarix. Çox sağ olun Cavanşir müəllim. Minnətdaram. Sən də sağ ol ki, tərif etdin məni. Elə şeir dedin. Mənim üçün bu böyük bir nailiyyətdir. Sizin kimi bir ustadın qarşısında şeir söyləmək və sizdən dəstək almaq mənə böyük bir şeydir. Çox sağ olun. Təşəkkür əzizim, var olun. İndi bir gözəl bir balamız gələcək bura. Bu gedib Qazaxdan gəlmişəm. Gəl görün bura. Ha, ölüm. Aqqıblasız. Bu maşallah. Bax görürsünüz, bunun səhnə geyiminə bax. Bunun oxumağına bax. Tam əminliklə deyə bilərəm ki, keçən dəfə oxuyan iştirakçıların içində bir 5 nəfəri ən çox tamaşaçılar zəhvurda bir də sən idin. O kimdir? Sarif. Sarif Qazaxlı, Sarif Anaroğlu. Necəsən? Ha, dərdin alayım. Deyir, Bakı havası mənə nədənsə düşmür, müəllim. Səsim zat deyir, biraz soğuklayıb. Bilmirəm niyə. Necəsən? Yaxşıyam, sağ olun. Bir Qazağa nənə bir salam göndər görəm, ad düşür. Hörmətli Namiq müəllim, dəyərli münsiflər heyəti və əziz musiqiçilərimiz, ilk öncə hamınızı salamlayıram. Sonra isə bu efir vasitəsilə vətənimizin keşiyində duran əskərlərimizi salamlayıram. Qazilərimizə Allahdan şəfa diləyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Sonra isə təhsil aldığım Qazax rayon Ağköynə kənd tam orta məktəbinin direktoru Rasimə müəlliməyə və onun müəllim heyətinə, Qazax şəhər 2 saylı musiqi məktəbinin Muğam müəlliməm, Gültəkin müəlliməyə və Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Cövhər müəlliməyə və onun müəllim kollektivimə öz salamlarımı göndərirəm. Məni sevənlərdən səs gözləyirəm. Efir vasitəsi ilə də isə bütün qazaqlara çoxlu-çoxlu salamımı göndəririm. Keçən dəfə Rasimə müəllimə salamlayırıq. Biz də hansı ki yazmışdı, bizim qaynar xəttə öz dəstəyini bildirmişdi. Təbii ki, bir orta məktəbimi, bir hansı ki bir musiqi məktəbinimi, oradakı bir gözəl, bir istedadlı bir tələbə, bir efirə çıxanda təbii ki, müəllimlər də, müəllimələr də baxınır, baxırlar, neynirlər, sevinirlər. Uğurlar arz edirəm, qazağa salamlar olsun. Sağ ol. Böyük Səmət Vurğun diyarı Qazağa, Aşıq Ədalət diyarı Qazağa eşq olsun. Nüsrət Kəsəmənli, kimlər kimlər? Baba Mirzəyev, Allah rəhmət eləsin. Oh,
Sarif, əhsən, əhsən, Sarif Qazaqlı. Təşəkkür edirəm. Elə bir sən... İşləmir, ancaq ustalığı ilə oxuyur. Səni anan elə bir səhnə üçün doğub. Haqqı mənada. Fikir verirsiniz, məşallah. Görürsən, o qədər sərbəst, demək, oxumaq, belə elə bir ki, musiqisi müğənni səhnə üçün. Qazı səsi işləmir. Amma gör peşək. Ustalığı ilə Nailə xanım çox doğru edələdi. Təşəkkür, uğurlar. Bax, belə iştirakçılar, efir boyu mənim əlaqə nömrəm gedir, dostlar. Belə oxuyanlar müraciət eləsin, SMS-i az olsa belə, mən onlara dəstək olacam. Və görürsünüz, yaxşı oxuyanlara Namiq müəllim həmişə dəstək olur. Yoxsa yalanlar gəlir ora, nə nota düşə bilirlər. 2 metr boyu var, nə bilim, 70 yaşı var, gəlir hələ tonalı seçə bilmir. Abala, sənin ucu taylarının üstündən ot bitmir. Təzənə başlamışsan oxumağa. 70-ində öyrənən görüntə salar, hə? Qoy bir dənə tələsmə, reklamlardan qabaq. Loğman bel yırtığı deyilən bir xəstəlik var da, yaqın ki, bilirsiniz. Onun müalicəsi bizim loğmanımız Natiq Mirzəliyevdədir. Çox var olsun, Mirzəliyev daha doğrusu. Bel yırtığı deyilən xəstəliyin bu müalicəni təbii usullarla, çiçəklərlə, otlarla müalicə edir, var olsun. Hər efirimizə gəlib gedəndə o qədər zəhlər gəlir ki, o qədər sorsular ki, loğmanın nümrəsini verin, loğmanın nümrəsini verin. Deyirəm, yazın. 070-335-9015. Müraciət edə bilərsiniz. 050 ilə də 398-4037 nümrəsinə müraciət edə bilərsiniz. Sonra kimə təşəkkür edək? Bizim dəyəri doktorumuz Seyfəddin Əsəd. Zob xəstəliklərinin yeganə müalicəsi bu kişidədir. Təbii usullarla, qurbağa ilə, zəli ilə müalicə edir, arı südü ilə. Amma onda özünə məxsus hansı ki, insanlara şəfa verir. Var olsun göydə Allah, yerdə də dəyəri doktorlarımız, dəyəri loğmanlarımız. 070 ilə 236-11-11 nümrəsində Seyfəddin Əsədə müraciət edə bilərsiniz. İnstagramda var, Facebookda var, hər yerdə var. İndi isə reklamlar sənən. Reklamsız sənə düşmənin olsun. Bugün uşaqları çox yumursan, bura vaxt çatmayacaq. Reklamlardan sonra buradayıq. Reklamlar. Bakı Dəmir Yol Xəstəxanasında qastroenteroloq, gipatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayənəsi ilə mədə 12 barmaq varsa, kidavosuna baxırıq və həmçinində yoğun varsa, bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anestezologiya ilə ağrısız müayənə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəli biz o palipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdən sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahə əməliyyata müdaxilə etməyə ehtiyac olur. Şöbədə ötkisə, mədəaltı və qaraciyər xəstəlikləri hepatit B və S müayinə və müalicə olunur. Digər toksiki hepatitlərdə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik.
işim ağızlar olar. SMS'in gəlməyəndə səni təntənəli sürətdə aşıqnamik yola salar gedərsən. SMS'in yoxdur, biləsən. Üzr istəyirəm, ben misal üçün ahızar dedi. Ahuzar da öyrək, ahu ceyrandır, ahızardır. Hə, çox, tək səndə də öyrək, çoxsunu da elə tanımışlar. Kime söz verək? Kime söz verək? Gözəl qızımız, yaxşı oxuyursan, amma Bəhram Nəsibovun mahnısıdır, bu Nəsibovun. Orada deyir ki, olaram dərdə həmdəm, səni qəmli görəndə, ürəyimi üzər qəm, saçlarıma düşərdən o nəqarətdədir. Yaxşı. Eybi yoxdur, gəncdir. Yaxşıdır, yaxşıdır. Gələcək. Hökumət bağışlasın, hökumət bağışlasın. Yaxşı. Kime söz verək? Elcan Talışlı, Talış balası. Elcan Lerikli, niyə Lerikli getim səninə? Lerikli getdi ha. Lerik dağları, gözəl Lerik dağları. İstədim bütün Talış bölgəsini, Talış zonamızı təmsil edin. Məsləhət də ola bilər. Buradan bütün Azərbaycan xalqını salamlayıram, sizə təşəkkürümü bildirirəm. Hazırda İsrail müəllim, Manaf Ağayı bizi izləyir, təşəkkürümü bildirirəm. Və bütün Talış xalqından, bütün Azərbaycan xalqından səs gözləyirəm. Talış xalqından? Yəni Talış bölgəmizdən. Azərbaycan xalqı. Bəli, bəli. Azərbaycan xalqı. Cənub zonamıza xüsusi salamlar göndərək, eşq olsun. Buyur, dinləyək. Atəşli salamlar. Buyur, əzim, buyur, dinləyək. Bunu kağızda gətirin, davı gəl. Ana laylası tək əzizsən mənə. Ey doğma vətənim Azərbaycanım, mübariz tək qəhrəmanlar ölkəsi, igidlər məskənim Azərbaycanım. 30 il Qarabağ fəryad elədi, savaş ki başladı igidlər dedi, canım fəda etdi əskər söylədi, sən yaşa ey mənim Azərbaycanım. Qüdrətli sərkərdə eşq olsun sənə, qəhrəman əskərim meydanda yenə, xüsusilə tarixi dərs verdi Talış düşmənə, bax budur xoş günüm Azərbaycanım. Masallı, astara, lerik, lənkaran, Talışlar diyarı olub hər zaman, sənə bir adım var, can sənə qurban, sən imanım, dinim Azərbaycanım. Elcanam, ay Namiq müəllim, mərdlik axır qanımdan, vətənim üçün mən keçərəm canımdan, bu şanlı tarixdir, çıxmaz yadımdan, keçmişim, dünənim Azərbaycanım, igidlər məskənim Azərbaycanım, igidlər məskənim Azərbaycanım, təşəkkür edirəm. Eşq olsun, eşq olsun. Bax belə, belə şeirlər yazmaq lazımdır. Qurban olum Azərbaycanımıza, bax belə, belə şeirlər yazmaq lazımdır. Görsən, eşq olsun Lerik dağlarına. Belə də ürəkdən söyləmək lazımdır. Eşq olsun, çox bəyəndim. İndi bizim, mənim indi burada bir əmoğlum var yarışmada. Bilirsən sənə kimdir əmoğlum? Sən Bakırlar bilməz əmoğlu nədir? Bunu Laçın, Kəlbəcər, Gədəbəy, Tovuz, dağ adamları bir-birinə, Zamanşı müəllimdir də, əmi qızı, bilirsən də, ömür gün yoldaşlar aldı. Bizdə tez-tez təkrarlanır. Əmi oğlu, əmi qızı. Kəlbəcərlidir, əslən Kəlbəcərlidir, amma Bərdədə yaşayır. Bizim istedadlı balamız Eltas Şahverdiyev. Necəsən Eltas? Yaxşısan? Maşallah olsun, yəni giymirsən, kesimirsən. Sağ olun. Səhnə uyğun, maşallah olsun, buyur. İlk növbədə dəyərli müsullərimizi salamlayıram. Ekran qarşısında yaşayan tamaşaçılarımı salamlayıram. Sizə də təşəkkür edirəm ki, bizi tanıdırsınız. İştirakçılar içində lidersən. Ən çox səs sənə gəlib. Sənlə bizim qarmon ifaçısı bu sala gəlib. Siz hələ ki lidersiniz. Hə, maşallah. Belə, sükanı belə saxla. İnşallah dəstəkçilərin belə çox olsa finala vəsiqə ala bilərsən. Səni təbrik edirəm. Sözün var? Şuşanın dağları mənsin. Şuşanın dağları, quzu kəsim Şuşa. Gelib inşallah yayda bir Şuşada bir çəkiliş edərik. Dəyərli müsullərimizlə inşallah. Kofta
Təşəkkür Eltas. Eltas Şahverdiyev. Gözəl xalq mahnımız. Şu an dağlarını oxudun və vaxtdan da səmərəli istifadə elədi. Tezə. Çox gözəl. Çox gözəl. Təbrik edirəm səni. Sən oxuyanda Allah rəhmət eləsin bizim böyük sənətkarımız, təşəkkür olmaz sənətkarımız Habil Əliyev düşdü yadıma. Bir dəfə demək, filarmoniyada çay süfrəsidir. Dedi ki, ay uşaqlar, bir nəfər qız müğənnisi, qadın, bizimkilərdən, qadın müğənnisi, indi xalq artisti. Dedi, mən indiyə qədər bilmirdim ki, bu zəif oxur. Şuşanın dağlarını oxudu, bildim ki, bu oxuyan deyil. Nədir? Bildim ki, bu oxuyan deyil, gəri onu oxumayaydı. Şuşanın dağlarını çətindir. Hər adam oxuya bilməz. Bəli. Eltaz necə oxudu? Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil, danışmasa. Onları eləyə bilmirdi o da. Hə, ona görə elədin. Yəni... Sən elədin. Allah can sağlığı versin, təbrik edirəm. Uğurlar, uğurlar. Daha da gözəl üzərində. Babək Niftəliyev keçən dəfə bizim dostumuz zəhv vurdu ki, dəstək oluram. Firuzə xanım, əməkdar artistimiz dedi ki, dəstək. Daha da göz üzərində yaxşı işdə, yaxşı. Elə oxu ki, biz əmə oğullar da bir baxsın, sənlə neynəsin? Fəxr eləsin. İndi gözəl bir oxuyan gələcək bura, hazır bir oxuyan gələcək bura. Çox peşəkardır. O bizim dostumuz Orxan Vaqif oğludur. Orxan, gəl ay Orxan. Keçən dəfə Eyüb Yaqubovdan oxudun, gözəl oxudun. Xalq artistimizdən. İndi görək bugün nə oxuyasan. Zaqatala'dan gəlmişsən da. Gözəl Zaqatala, buyur. Çox sağ olun. Dəyərli müslərimizi salamlayıram. Nami mənim sizi salamlayıram. Və mənə dəstək olan mübariz əmin var. Balakənin Qazma kəndində olan Perim şəhərində olur. Xəlli mübariz əmi. Dəstəyini gözləyirəm. Rəmzi qardaşım, Eliş qardaşım, sinif yoldaşım, Mahmud dostlarım. Dəstəyirlər. Hamısından dəstək gözləyirəm. Allah. Balakən, Qax, Zaqatala. Qaxda bizim bir dostumuz var, Sabir müəllim. Ailəliklə oturur, bizləri izləyir. Onu da salamlayıram. Əgər kameraman biraz diqqətlə olub məni çəksələr, diqqətlər məndə olsa, bir onlara bir quzaq doğrusu salam göndərərəm. Telefonla oynamasalar, biraz çevik olsalar, onda məndə biraz yaxşı danışaram. Belə, buyur, meydan sənin. Əziz dostum məndən küsüb incidi Ayrılım yal kimi çıxdı əlimdən Əziz dostum məndən küsüb incidi Ayrılım yal kimi çıxdı əlimdən O gedən yolları at basıb indi O gedən yolları at basıb indim O gedib qalmışam məsrətində mən O gedib qalmışam məsrətində mən Necə gəlmə quşu necə dinmək Dost gedib ölmən gələ Yaşanan silə bilmirəm Elə bilənlərim yoxudlarım Gözümün yaşanan silə bilmirəm Gözümün yaşanan silə bilmirəm Gözümün yaşanan silə bilmirəm Gözümün yaşanan silə bilmirəm
Gəlin itirməyə dostlar qardaya dostlar qardaş onsuz da çox deyil yaxşı dost sirdaş dostluq qalasından bir kərpic bir daş ay dostluq qalasından bir kərpic bir daş qopar bapar Her saat erin Dost itiren Vaktim Demirem ki çiçeği olup solsam Yıkıyor gözlerime dolsam Yine seni ben unutabildim Demirem ki çiçeği olup solsam Yuhu yolum gözlerime dolsam Yüreğimde buz bağlayıp dolsam Yine seni ben unutabildim Teşekkür. Rafiq kardeşime de salam diyeyim. Sağ ol. Orhan güzel okuyorsan, ses de güzeldi. O kadar deli dolu okuyansan ki, istiyorsan kısa müddette her şeyi veresen. Ancak bir şey diyeyim ki, bizim xalq qazetlərimiz de var, emekler de var, ben de onların içerisinde olmalı. Adi, yani rütbəsiz müğənnilər de var. Ritimden ayrılırlar hemşe. Ritmin içinde okumak lazımdır. Ancak... O bildiğin ne kadar ürün dolusu onu üçüncü kuplet. Birinci kuplet yazanındı. İkinci kuplet kulağa sanındı. Üçüncü kuplet senindi. Teşekkür. Üçüncü kupletler neyse sen eləyə bilərsən. Teşekkür, teşekkür. Ama vaxta göre nəzara aldık. Çok güzel okudun. Sağ ol. Uğurlar Orxan. Güzel okuyorsan. Mən bir, bir gün ərzində bir en azından mənə bir efirde nümrəm gedir. Belki bir 100 dənə oxuya bilən də oxuya bilməndə hatırlar. Görəm yaxşı oxuyorsan. Səliqəli oxuyorsan. Tacir yolu Tunar. Tunar kardeşim Rəhman oğlu. Bak bu hansı ki ofası oxuyan. Şükarı belə saxla. 5. 5 plus. 5 plus kardeş. Çok zövq aldım. Bir layihə rəhbəri kimi deyirəm ki mən bəyəndim. Təbii ki müsiflərimiz də bəyəndi. 15 nömrəli iştirakçımız kimdir? Elcan Görənboylu. Elcan. Sənsən? Elman. Aa mənim dostumun nəvəsi. Gəl görüm. Gəl görüm. Səni verənə şükür. Bunu bayaqdan hazırla da, dede valisi. Uğurlar sənə, uğurlar sənə. Baban da sağ olsun, sənə həmişə dəstək olur. Bir baba salamla, bir müsifləri salamla. Hamımızı salamlayan müsiflərimizi, Natiq müəllim sizi salamlayan. Natiq yox, Namiq müəllim. Namiq müəllim sizi salamlayıram və musiqiçilərimizi salamlayıram. Bir-bir. Mən buna səhv demişdim, bu da mənə adımı səhv deyil. Elbi yoxdur, mən qəbul edirəm. Mən buradan Dəli Məhəmmədli şəhərin, Görənboy şəhərinə. Yox, Dəli Məhəmmədli qəsəbədir, şəhərdir. Şəhər. Şəhər statüsü veriblər, ay maşallah. Və oranın musikan məktəbini salamlayıram, Müzadir müəllimimi salamlayıram və Bakıdan Elçin müəllimimi salamlayıram. Və Buradan kardeşim Səid ve Dənizi salamlayıram. Eşk olsun, eşk olsun. Maşallah, səhnə çok yaraşır. Çok səliqəli geyim kesim var. Uğurlar arz edirəm. İndi nə ifadəsən? Gödəkdon. Gödəkdon havası. Buyur. Min yufka yuxa Gödəkdon.
Rəla xanım, təşəkkürüm bildirirəm ki, bugün müsiflərimiz, hər üç müsiflərimiz iştirakçılara dəstək oldu. Rəla xanım da qərb zonasından olduğu üçün, qərb Azərbaycanımızdan olduğu üçün sazı sözü gözəl bilir və gözəl oxudur. Təşəkkürüm bildirirəm. Təbrik edirəm. Uğurlar əzim, uğurlar. Sadəcə olaraq biraz gələn dəfə ifa eləndə ritimsiz ifa elə. Çünki ya da vaxtında gəl ritimlə məşqilə. Amma ümumilikdə gözəl idi. Aşıq havaları, el havaları hər biri gözəldir. Uğurlar arz edirəm. Nüsrət gəlsin, Nüsrət. Gitara ifaçısı. Nüsrəti dinləyək. Nüsrətin ifası çox gözəldi, virtuozdu. Qusara salamlar olsun. Fonoqramadı, yaxşı. Fonoqrama biz icazə vermir yaxı. Leb yoxdur. Ya lent aldırmısansa dinləyərik. İştirakçıların təbii ki vaxt çatmasa o birisi iştirakçılarımız 5-ci günü ifa edərlər. Çünki özünüz görürsünüz ki vaxt nə eləməliyəm? 2 saat vaxt var. İştirak edə bilməyənlər 5-ci günü gəlib ifa edərlər. Yaxşı dostlar. Hamısı yox, ha, iştirak edə bilməyənlər. Buyur Nüsrət, meydan sənindir. Çınır qoşmamısan? Dinləyək. Gözəl, gözəl musiqisidir. Mən çox bəyənirəm. Amma təbii ki, vaxtın azlığından daha da çox geniş özünü göstərə bilmədi. Kimə söz verək indi? Kimə söz verək? Sənan. Sevinç gəlsin. Sevinç Şuşalı. Gəl görüm. İştirak edə bilməyənlər 5-ci gün iştirak edəcəklər. Dostlar, buyur. Utanma bala, niyə utanırsan? Biraz qoçaq ol, biraz asılış. Biz illər boyu həsrət çəkdik, axır o günlərə biz xət çəkdik. Vətənimə qurban, qurbandır can, yaşasın yurdum.
Təşəkkür qızım, təşəkkür, bəli. Təşəkkürümü bildirirəm. Belə gözəl vətənpərvər ruhda bizim balalarımız böyüyür. Bu da bizi sevindirir. Allah bütün əskərlərimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Sizlərə can sağlığı. Uğurlar. Uğurlar, uğurlar dostlar. Mən istəyirdim ki, gələn 5-ci günü düel ifasılarını düelə salın bunları. Amma da elə oldu ki, iştirakçıların bir neçəsinə söz çatmadı, vaxt çatmadı. Yenə də keyfir ziyana gedirəm. Xeyrinizdən çox ziyanınız deyir, ha, mənə biləsiniz. Xeyrinizdən çox ziyan... Yox, sənə neyib yoxdur. Bunları bir daha şans verirəm, bir daha şans verirəm. Belə Allahə rəhbəri məni kimi heç bir kanalda tapa bilməzsiniz, bilin. Qədrimi bilin. Siz bilməsəz də Allah bilir. Əsas odur. Sizlərə bir daha şans verirəm, bir daha şans verirəm. Oxuya bilmənlər, 5-ci günü sən, saz ifaçısı sən, ondan sonra o birisi iştirakçılar. Gəlib oxuyarsınız, hansı ki bir neçə nəfər var, sənin prodüser sizdən əlaqə saxlayacaq. Oxuya bilmənlər, gəlib oxuyarsınız, amma gələn həftədən artıq yarışma başlayır. 4 nəfər, 5 nəfər düelə çıxacaq və yarışmamızı tərk edəcəklər. Müsiflərimiz, təşəkkürümü bildirəm. Leyla xanım. Cavanşir müəllim. Rauf müəllim, öpürəm hər birinizi. Allah sizlərə can sağlığı versin. Dəyərli musiqiçilərim, var olun. Hər birinizə təşəkkürümü bildirirəm ki, bir neçə saat öncədən gəlirsiniz, əziyyət çəkirsiniz. Var olun dostlar. Lider ailəsinə, rəhbəri başda olmaqla bütün hər kəsə təşəkkürümü bildirirəm. Amma çox xahiş edirəm sizdən. Biraz çəkiliş vaxtında hər kəs, biraz işinizi bilin. İşinizdə qaydasında olun ki, mən sizə söz deməyim. İş qaydasında olanda, valla mən ancaq sizə təşəkkür edirəm. Bundan başqa neyin? Amma tələb edirəm. Əslində sizdə mən xahiş edirəm. Sonra da tələb edirəm ki, hər şey qaydasında olsun. Çünki bu boyda bir layihə edirəmsə mən. Sponsorsuz yox, bu boyda çətin dövrdə. Bu layihəni edirəmsə, bu iştirakçıları efirə çıxardıramsa nə olmalıdır? Hər şey yaxşı olmalıdır. Salamat qalın. Sabah 13:30-da inşallah sizlərlə görüşərik. Tanrım Azərbaycan xalqını qorusun. Buyurun.